وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. Eşhedü an la ilaha illa Allahu vahduhu la şerike le ve eşhedü en Muhammedun abduhu ve resuluhu amma ba'd. Əziz və hörmətli müsəmmənlər, uca Allahın gözəl isimləri barəsində olan dərsimiz davam edir. Dərslərimiz bu isimlərin fəqhi barəsindədir. Və Fə bu gün uca Allahın növbəti isimləri barəsində danışacağıq. Əvvəl danışmaq istədiyimiz ism El-Hesib, El-Kafi ismindir. Cəllahu Qurani-Kərimdə buyurur ki, və kəfə billah həsibə. Haqqı hesab çəkməyə Allah yetər. Nisa surəsi 6-cı ayə. Zümer surəsi 36-cı ayədə buyurur ki, ələyhis-sallahu bəkəffin əbde məcərəllah öz quluna. Məgər Allah öz qulunu qanə etmirmi? Əl-Həsib isminin mənası isə yəni qullarının e, din və dünya işlərinin hamısında onlar üçün kifayət olandır. Qulları üçün din və dünya işlərində onlar üçün kifayət olandır. Və həmçinin onların ehtiyacı olduğu şeyləri onlar üçün asanlaşdıran, onların sevmədiyi şeylərdən onlardan uzaqlaşdırandır. Və El-Hesib isminin mənalarından, digər mənalarından qullarının işlədişləri, bütün əməlləri qoruyur, onları şaxlayır, onları yazır. Qullar bunlar unutsa da belə və uca Allah onların əməllərini bilir. Və Allah pis əməli yaxşı əməldən ayırd edir. Və həmçinin də gözəli çirkindən ayırd edir. Və həmçinin də o bilir ki ə kimlər nə qədər mükafatə layiqdirlər, nə qədər mükafatə haqlıdırlar. Əl-Kafisə məxluqata kifayət etmək ona aiddir. Məxluqat üçün mühüm olan şeylər Allahın əlindədir. Məxluqatın istədiyi şeylər Allahın əlindədir. Və uca Allahın onları qanətməsi Onlara kifayət etməsi ümumi xüsusidir. Ümumi kifayəti, ümumi qanətməsi, ümumi kifayət etməsi, yəni uca Allah bütün məxluqata yəni kifayətdir və məxluqatın istədiyi hər bir şey onlar üçün hazırlayıb və onlar üçün bütün səbəbləri qoyub Onları yedizdirir və onları içizdirir və onları geyindirir. Amma xüsusi kifayətli isə Allahın onları xüsusi olaraq qanı etməsi isə, yəni təvəkkül edənlərə kifayət etməsidir. Və Allahdan qorxan qullarının işlərini qaydasına salmasıdır. Oca Allah buyurdu ki, "Əmən yətawəkkəlu alallahi fehu hasbuh" Kim Allah'a təvəkkül eləyərsə, Allah ona bəs edər. Yəni Allah ona dünya və axirat işlərində ona bəsdir. Əgər qul Allah'a haqq ilə təvəkkül eləyərsə, haqq ilə təvəkkül etmək, yəni qul qəlbini Allah'a güclü, kamil bir formada bağlayır və Allah'a etimad eləyir. Hansı ki, xeyri əldə etməkdə zərərindən uzaqlaşması üçün Allaha bağlanır, Allaha etibarını gücləndirir və Rəbbə haqqını gözəl zəndə olur. Və belə olarsa bu haqq yol olan təvəkküldür. Belə olduqda Allah Sübhana və Taala ona tamamilə kifayət edər. Allah ona tamamilə bəs edər. Və Allah onun bütün işlərini, hər bir halını doğru edər sözlərində, həmsin feillərində Allah ona yardım edir. Həqiqətən də bu qula Allah tərəfindən verilmiş böyük bir hədiyyə və böyük bir lütfdür. Ona görə qula müsəlmana lazımdır ki buna görə Allahın el-kafi olmasına görə, yəni Allahə həmdələsin və həmsin də Allahın lütfünə görə Allaha şükür eləsin. Peygəmbər sallallahu əleyhi və səlləm yatağına girdiyi zaman belə deyərdi. Elhamdülillahi ləzi at'amana və saqana və kafana və awana fə kam mimmen la kafiləhu və la mu'uya. Bizi yedirən, içirən, qoruyan və bizə sığınacaq verən Allah həm də olsun. Nəçəsə insanlar vardır ki, onların nə bir qoruyanı, nə də bir sığınacaq verəni var. Həmişə Peyğəmbər sallallahu əleyhi və səlləm Evdən çıxdığı zaman, yəni bizə bu duanı öyrədib evimizdən çıxdığımız zaman öyrədib ki, Bismillah, təvakkəltu alalla havla vəla kuvvə illə billah. Bu duanı edək. O zaman deyək ki, hüdayt və kufit, o vqit. Yəni doğru yola hidayət oldun, qani edildin və qorundun. Bir şeytan və şeytanlar ondan belə ki, uzaqlaşar və Bir şeytan oberse şeytana deyər ki, yəni hidayət olunmuş, qanədilmiş və qorunmuş adam sənin üçün nədir? Hidayət olundun, yəni doğru yola, səwab yolə, haqq yolə yönəldin və həmçinin də qanə olundun. Dünya istəklərində qanə olundun və axirat istəklərində qanə olundun və həmçinin qorundun düşmənindən şeytanlardan və başqalarından qorunmuş oldum. Quran-ı Kərim bizə əmr edib ki, insan Allah'a qulluğu gerçəkləşdirsin və həmçinin Allah'a e, yəni təvəkkülündə gözəl olsun. Və bu insandan tələb olunan və Allah ibadət etmək və təvəkküldə gözəl olmaq labid olan əməllərdəndir ki, əgər insan Rəbbinə ibadat eləyirsə və həmçinin Rəbbinə gözəl təvəkkül eləyirsə, Allah ona, e, deməli, kifayət eləyər. Allah ona bəs edər. Ləziz həqiqətən Allah Sübhana və Teala mömin dostlarına və, və müttəqi Allahdan qorxan qullarına kifayətdir. Və qulları bundan qanətdirlər. İbn Qayyim Rəhimehullah təvəkkül məsəsində buyurur ki, həqiqətən də təvəkkül İnsanın gücü çatmadığı e, məsələlərdə, insana əziyyət toxunan şeylərdə və insana hansı şeylər ki, zülmönlü düşmənləri tərəfindən və sərvələ xır bu məsələlərdə həqiqətən təvəkkül ən böyük səbəblərdən biridir ki, bu şeylər insandan uzaq eləyir. Onun gücü çatmadığı şeylər şeylər təvəkkül vasitəsilə ondan uzaqlaşır. Yəni Allah subhanə və təala ona yetir və onu qane eliyir. Allah ona ə, kifayətdir. Və əgər insan Allahın ona kifayət olmasına, yetərli olmasını düşünərsə, o zaman şeytan ona heç bir yol tapa bilməz və ona heç bir zərər verə bilməz. Yalnız və yalnız labüd olan zərərdən başqa o da ola bilsin ki, insana hər hansısa bir İsti toxunsun, soyuq toxunsun. Acızlıq gəlsin, susuzluq gəlsin. Lakin zərər vermək istəyən insanın zərəri qarşı tərəfə heç vaxt toxuna bilməz, əgər o Rəbbinə haqq ilə təvəkkül elibsə. Bəzi sələflər deyirlər ki, hər əmələ öz cinsinə görə mükafat vardır. Və Allah Sübhana və Taala Təvəkkülün mükafatını isə qoluna kifayət etməsi ilə verib. Qoluna yetərli olması ilə verib. Nəcə ki o buyurur ki, "Əmən yətəvəkkəlu aləllahi fehu hasbuh". Kim Allah təvəkkül elərsə, Allah ona kifayət eləyər. Allah ona bəsdir. Allah demir ki, kim Allah təvəkkül elərsə, Allah ona müxtəlif növ mükafatlar verər, əjrlər verər. Müəyyən əjirdən müəyyən mükafatdan bu qədər və ya mükafatdan bu qədər Nəzə ki Allah Subhanahu Taala bunu müxtəlif növ əməllərdə qeyd etdiyi kimi. Lakin təvəkkül məsələsində isə birbaşa Allah Subhanahu Taala buyurur ki, Allah onun yetər, yəni təvəkkülün mükafatı olaraq. Və həqiqətən kimə görə Allah'a haqqı təvəkkül edəyərsə, hətta insanın çıxış yolu tapması üçün və insanın yardım olunması üçün Yerlilər və göylər, onların arasını olanlar insana qarşı e, tələ quran, tələ qururlar. Allahu Teala və Cəllalənin qulaq qanə yetərli olmasının təvəkkül ilə bağlılığı səbəblərin nəticələr ilə bağlılığıdır. İnsanın sıxıntı və ehtiyac vaxtında Allaha təvəkkülünü, Rəbbinə təvəkkülünü gözəl elərsə və hər şeyi Allahə etibar edərsə, Allah Sübhana və Taala ona kifayət eləyər. Allah Azza və Cəlla ona bəs edər. Və qul nə qədər Rəbbə haqqına gözəl zəndə olarsa və təvəkkülündə sadiq olarsa, Allah Sübhana və Taala heç vaxt onun ümidini boşa verməz. Qul əgər bir əməl görmək istədikdə əgər səbəblərdən tutarsa Allahın ona kifayət etməsini kifayət etməsindən gec olacağını düşünməsin. Həqiqətən Allah Sübhana və Taala öz əmrini yerinə yetirəndir, lakin o əmrin vaxtı gəldiyi zaman, o əmrin vaxtı gəldikdə artıq o şey yerinə yetməsi lağətdir. Nəzər ki, talaq sonrası 3-cü ayda burax uca Allah ومن يتوكل على الله فهو حسبه ان الله بالغ امره كما qara Allah tevekkül ets Allah ona kifayet edər Allah öz əmrini yerinə yetirəndir qadja'allahu li kulli şey'in qadra li kulli şey'in qadra Allah hər şey üçün bir ölçü qoymuşdur İbn Qayyim rahimehullah buyurur ki Allaha təvəkkül edən qul Allahın ona kifayət etməsini düşündüyü zaman ola bilsin ki, ona belə bir zənnlər gəlsin ki, Allah ona elə təvəkkül etdiyi zaman ona yetəcək. Və uca Allah lakin buyurur ki, qadəcə allahu li kulli şeyin qədərə. Həqiqətən Allah hər şeyə hər şeyə üçün bir ölçü qoymuşdur. Yəni hər şey üçün Allah Sübhanauhu Taala bir vaxt qoyub onun vaxta gəldiyi zaman Hansı vaxt, hansı vaxta bir şey təqdir elibsə, həmin şey hökmən gəlməlidir. Ona görə təvəkkülə insan tələsməli deyil. Və deməli də ki, mən təvəkkül etdim, dua etdim, lakin mən ortalıqda heç bir şey görmədim. Heç bir şey mənə kifayət etmədi. Lakin insan bilməlidir ki, Allah Sübhana və Taala öz əmrini yerinə yetirəndir. Sonrası Uzzallahnun Əl-Kəfil Əl-Vəkilism biz Allah nə həsrəsi 91-ci ayədə buyurur ki: "Və lə tənqüdul əymənə bə'də təwkidəha. Qad cəalətumullaha əleykum kəfila." Məhkəm and içdiksdən sonra andlarınızı pozmayın, çünki siz Allahı özünüzə zamin etmisiniz. Əl-İmran səsi 173-cü ayədə uz Allah buyurur ki: "Fəzədəhum imanan və qəlu hasbunallahu və ni'mal vəkil." Bu onların imanını artırdı dedilər ki Allah bizə yetər o nə gözəl qoruyandır. Əl-Kəfil isminin mənası qullarının işlərini yerinə yetirən, onların ruzularını öz üzərinə götürəndir. Əl-Vəkil ismi isə mənası isə yəni kifayət elyən, qoruyan mənalarındadır. O bu da ümumi və xüsusidir. İmamın mənası ondan ibarətdir ki, uca Allah buyurur ki, və hu ala kulli şeyin vekil. O hər şeyi qoruyandır. Və başqa bir də burdur ki, Allah hər şeyi qoruyandır. Yəni qullarının ruzilərini, yəni öz üzərinə, ruzun öz üzərinə gətirən və həmçinin də çayəni işlərinin idarəsində və Bu işlərin icrasında e, tək olandır. Xüsusi qoroması isə Uca Allah buruş ve tevekkal ala llahi ve kafa billahi vekil. Allaha təvəkkül et, qoruyan olaraq Allah yeter. Həmçinin başqa ayədə Hasbunallahu ve ni'mal vekil. O nə gözəl qoruyandır. Allah bizə yeter. O nə gözəl qorygandır. Yəni o nə gözəl qorygandır. Ya kim ki ona üstüb, kim ki ona dönüb, kim ki ona möhkəm bağlanıb, bunlar da təbii ki Allahın mömin və təvəkkül edən qullarıdır. Şəngət Rəhimunla El-Vekil ism-i-barəsinə buyurur ki, o Vəkildir, qorygandır. Kim ki Ona təvəkkül eləyib və işləri ona həvalə eləyim, xeyrin əldə edilməsində və həmçinin şerrin ondan uzaq olmasında və bunu da yalnız və yalnız Allah Sübhana və Teala edə bilər. Ona görə də Allah Sübhana və Teala başqalarını qoruyan tutmaqdan bizləri çəkindirib. Çünki onlar nə bir fayda, nə də bir zərəri insandan uzaq etməyə ə qadir deyirlər. Ona görə də bu şeylərdə insana yetən, insana kifayət eləyən, insanı qoruyan Allahdır. Ona görə biz Allaha təvəkkül etmişik. Həqiqətən o yetəndir və nə gözəl qoruyandır. Və Allah Sübhana və Teala qullarını ona təvəkkül etməyə çağırgb bir neçə yerdə. Və bunu da Allah Sübhana və Teala imandan olduğunu bildirib. Məsələn, Muzəmmil sözü 9-cu ayədə buruq ki: "Rabbul məşriq vəl məğrib, la ilaha illəhu, fattəgidū vəkīlā məşriqim və məğribin, rabbi odur. Ondan başqa məbud yoxdur, elə isə onu özünə himayəçi götür." Həmçinin başqa ayədə Məidə sözünə girmişdi, o da zəllə buruq ki: "Və alallahi fetəvəkkəlū in kuntum mu'minīn." Əgər möminsinizsə, Allaha təvəkkül edin. Və həmçinin Allah Subhanahu Va Taala ona təvəkkül edənlərin mükafatının olacağını bildirir və həmçinin onların qadiş yerlərinin yaşayışının gözəl olacağını bildirib. Şura surəsinin 36-cı ayədə vurur ki, "Əl-lezina amanu ala rabbihim yatawakkalun". Yəni Allah yandı olanlar xeyirli və daha qalıcıdır. O kəslər üçün ki, onlar Allah iman gətiriblər və Allaha təvəkkül ediblər. Və həmçinin Allah başqalarına təvəkkül etməkdən bizləri çəkindirib. Uca Allah buyurur ki, İsra surusunun 2-ci ayədə: "Əllə tetəxidu min duni wəkīlā. Məndən başqasını özünüzə himayədar götürməyin." Həqiqətən də Allaha təvəkkül etmək, yəni işləri Allah'a həvalə etmək və həmçinin də xeyrin əldə olunması, zərərin uzaq olunmasında yəni Allah'a bağlanmaq Həqiqətən Allaha təvəkkül etmək ən əzəmətli, din, ən əzəmətli məqamlarındandır. Və böyük fərzlərdəndir, Allahın fərzlərindəndir ki, və bu məsələdə insan çalışmalıdır ki, səmmə olsun bunu təvəkkülü yalnız Allaha xüsus etsin və həqiqətən də hər şey özünə cəmləyən ibadətlərdən və ən mühüm ibadətlərdən biridir ki, və bunun üzərində bütün salih əməllər İnşa olnu və bütün çox iteayətlər bunun üzərində qurulub, bunun üzərində e, əmələ gəlir. Və əgər insan dini və dünyəvi işlərində e, qəlbini Allah'a e, bağlayarsa, həmin insanın İslamı gözəlləşər, onun yəqinliyi artar və onun bütün işləri qaydasında olar. Və təvəkkül dinin, yəni məqamlarının əsasıdır. Nəzər ki, insanın başının durması üçün bədənin labid olduğu kimi, bədənin lazım olduğu kimi təvəkkül də həmişənin bir sütundur ki, digər əməllər bunun üzərində durub. Və təvəkkülün həqiqəti bu ibadət qəlbi əməldir. Və həmçində bu ibadət ondan ibarətdir ki, insan Rəbbinə, Rəbbinə etimad eləyir və Rəbbinə etibar eləyir. İşlər onu həvalə eləyir və onun hökmündən razı qalır. Və həmçinin də bilir ki, Allah ona kifayətdir və Allah onun üçün nə seçibsə, bu gözəldir və bu yaxşıdır. Və əgər insan Rəbbinə təvəkkül edirsə, təbii ki, səbəblərdən yapışmalıdır. Təvəkkül özündə deməli iki şeyə cəmlidir. Birincisi Allah'a, qəlbin Allah'a bağlanması, digərlərinə bağlanmaması və həmçinin də insanın əmr olunmuş səbəblərdən, yəni şəriətdə qoyulmuş səbəblərindən yapışması mübah olan səbəblərdən yapışması. Və bu iki əslini, bu beş əsası özündə cəmləyən bir çox ayələr var. Rucullah boruc feəbuduhu və təvəkkül əleyh. Allah ibadət elə və ona təvəkkül elə. Yəkinə ibud və yəkinə istəən biz yalnız səni ibadət edir. Yalnız səndən kömək istəyirik. Və təvəkkül möminin bu dünyada dostudur və bütün işlərində dünya və axirat işlərində onun dostudur namazında, orucunda, həccində, bütün yaxşı əməllərində və həmçində insanın ruzu əldə etməsində, həmçində mübah olan şeyləri tələb mübah olan şeylərin tələbində insanın dostudur təvəkkül. Və təvəkkül dedik ki, insanın dostudur. Birincisi insanın ehtiyacı olduğu şeylərdə və həmçində insanın Dünyada olan elə bir şeylər var ki, insan ondan ləzzət alır. Onları insan əldə etməsində və həmçində müsibətlərin, çətinliklərin, sıxıntıların ondan uzaq olmasında təvəkkül onun dostudur. Və həmçində insanın Allahın sevinib və razı qalacağı şeylərdə onları əldə etmək üçün imanı, yəqinliyi, namazı, orucu, həcc-i Allah yolunda dəvəti Bu kimi şeyləri insan əldə etməsi üçün Allaha təvəkkül etməlidir. Və növbəti sonuncu ismi isə El-Gəlib, Ən-Nasir ismindir. Quran içərisində El-Gəlib ismi bir yerdə vardı olub. Allahu Gəlibun ala əmrih, və lakin əksər nəslər bilmir. Yusuf surəsi 21-də buyurur ki, zalla Allah öz işini qələbə ilə başa çatdırandır, lakin insanların çoxu bunu bilmir. Ən Nasr ismi Quran-ı Kərimdə bir neçə yerdə varid olub, 4 yerdə varid olub. Fəələmu ənnəllâha mәүlâkum ni'mal mәүlâ və ni'men-nəssər. Enfal 45-də ucallah buyurur ki, bir inşallah sizin himayədarınızdır. O ən gözəl himayədar, ən gözəl yardımçıdır. O kəfə billâhi nâsira. Nisa 45-də ucallah buyurur ki, yardımçı olaraq Allah yetər. Atassimu billahi huwa mawlaku fani'mal mawla wa ni'mal nasir. Hac surəsi 78-ci ayədə buyurur ki: Allah subhanu ve taala Allah'a möhkəm sarılın. O sizin himayədarınızdır. Ona gözəl himayədar və gözəl yardımçısıdır. Ve kafa bi rabbika hadi'un ve nasir. Furqan surəsində də özü də zalla buyurur ki: Doğru yol göstərici və yardımçısı kimi Rəbbim sənə yetər. Əl-Qalib isminin mənası, mühtərəm müsəmmənlər, istədiyini edən və heç bir şey ona qalib gəlməyən, onun hökmünü heç kim radd edə bilməz, radd edən yoxdur. Onun hökmündən heç bir kəs ıı, o hökmü radd etməyə maliq deyil, onun, onun hökmünü radd etməyə maliq deyil və həmçinin onun hökmlərinə heç kim manəd ola bilməz. Əqortubur Rəhimullah buyurur ki, hər bir mükəlləf olmuşə vacibdir ki, Allah Sübhana və Taala mütləqən olaraq qələbə çalandır. Kim Allah'a bağlanarsa, o qələbə çalan olar. Yəni ki, "Cəccəllahu Allahu var idi bura ki, kətəbəllahu əğlibən nə ana və rusulu". Mücaddələ sözə girməyin, ayə də burur ki, Allah əzəldən belə yazmışdır. Mən və elçilərim Hökmən qalibi gələcək. Kiməyə Allahdan üst çevrərsə və başqalarından yapışarsa, o məğlub olanlar və şeytanın torunda çevrilmiş olar. Ən-Nas isminin mənası isə bəndələrinin yardımında olan və həmçinin də dostlarına yardımı və onların müdafiəsini öz üzərinə götürən və həmsindən yardım ancaq ondandır və həmsinə yardım olunmuş onun yardım etdiyidir. Yəni ki, üzü Allaha bu bura ki, "O məndən nasr illə min indillahil azizil hakim." Yəni İmran suru, İmran suru 126-cı ayə üzü Allaha bura ki, kömək ancaq qüdrətli və müdrik Allah, müdrik Allahdandır başqa ayədə bura ki uc Allah in yansurukumullah və fələ gəlibə lakum və in yəxzurukum və in yəxzulukum fə men zəlli yənsurukum min bədəhim Əl-Əmranın 160-cı ayətində Allah buyurur ki əgər Allah sizə kömək edərsə heç kəs sizə qələbə gələ bilməz əgər o sizə zəllədərsə ondan sonra kim sizə yardım edər Və Allah subhənu və təala Quran-ı Kərimdə bir neçə yerlərdə dostlarının yardım etdiyini bildirir e, və onlara kömək etdiyini bildirir. Uzallaq borur ki inna an-nasra rusulana vallazina amanu fi alhayati ad-dunya wa yawma -yə yaqumu al-ashadat. Şübhəsiz ki biz öz elçilərimizə və möminlərə həm dünya həyatında, həm də şahidlərin şahidət verəcəyi gün yardım edəcək. Laqad nasarakumullahu fi mawaatin katira səbə sözü 25-ci ayədə buyurur ki, həqiqətən Allah əksər döyüşlərdə sizə yardım etmişdi. Və həmçinin o zalla buyurur ki, öz kitabında yardım yalnız ondan tələb olunur və ancaq ondan istənilir. Əzəçək bu barədə e, Nuh peyğəmbərin duası barasına buyurur ki, qala rabbinsurnu bima kəzzabun. O dedi: "Ey Rəbbim, onları mənə yalançı saymasına qarşı mənə kömək et." Əmsem salut peyğəmbərin duası barəsində boruc uza Allah qala rabbinsur na ala alqawmin mufsidin. Lutdə də ey rabbim fitnəfəsə törədən qəvmi əleyhnə mən kömək elə. Vəmsem və peyğəmbər salalarsam duası və möminlərin duası ən temavulana funsur na ala alqawmil kafirin 286-cı ayə düzəllə boru ki sən bizim himayədarmosans kafirləri məğlub etməkdə bizə yardım elə. Əbə-rəmbər səlavəsin düşmənlə qarşılaşdığı zaman, döyüşə çıxdığı zaman da yerdəki Allahumma anta 'ududī və nasīrī və bika ahūlū, bika asūl, bika uqātil. Allahım dayaqımsansan, köməyimsənsən, sənin sayında hərəkət edir. Sənin sayında düşmənin üstünə atılır, sənin sayında isə vuruşuram. Və Allah Sübhənəhu və təala xəbər verib ki, kafirləri heç bir köməklə kömək edəni yoxdur yardımçısı yoxdur. Nəzər ki, O cəllaluhu buyurur ki: "Əməllərinə kəfər o, fa əzəbəhüm əzaban şədidən fi d-dunyə və l-əxəra və mələhüm min nâsirin." Əl-İmrân surəsi 56-cı ayədə O cəllaluhu buyurur ki, kafirləri isə bu dünyada və axirətdə şiddətli əzab verəcəyəm. Onların köməkçiləri də olmayacaqdır. Və əz müsəmmənlar, hörmətli müsəmmənlar, bu ayələr hamısı <coughs> yəni müze bildirir ki, insan e, imanı həqiqi formada yaşamalıdır, zahirən və batınən onlara yaşamalıdır ki, imanı yaşamalıdır ki, onlar yardım edilənlər olsunlar. Həqiqətən də kim əgər onu açıqda və aşkarda düzgün və doğru yaşayarsa, bu dünyada və axirətdə gözəl sonluq onun olar və ona görə də hər bir müsəlman, hər bir mömin kəs ən birinci öz nəfsi ilə cihad aparmalıdır, öz nəfsinə qarşı mübarizə aparmalıdır ki, və həmçinin də imanını gözəlləşdirməli ki, hətta o qələbəni onlara verən düşmənləri üzərində qələbə onlara nəsib olsun. Qələbə ancaq qələbə də ancaq anca bu şeylərdən hasil ola bilər. İnsanlar öz nəfslərinə cihad aparmalı, öz nəfsləri ilə müharibə aparmalı və həmçinin də imanlarını çalışmalılar ki, onlar zahırı mə batını gözəlləşdirsinlər və imanlarını artırsınlar. Nəzər ki, bu barədə Şeyx Əhsən Əhmədə Muhəmmədullah borucüm kəfilləri müsəmmələr üzərində izhar olması, çıxması Onların müşəmmanların günahlarına görə idi və bu günahlar da onlara imanın naqişliyini vacib elədi. Beləliklə müşəmmanlar kafirlər onların üzərinə ishar oldu. Və artıq onlar tövbə etdikdən sonra imanları onların, yəni onlar artıq imanlarını kamilləşdirdikdə, buna səy göstərdikdə Allah Sübhana və Taala onlara yardım elədi. Nəzə şücə Allah bu arada burur ki, vəlatə hinə vəlatəhsənu və entum min a'luna in kuntum mu'minin. Üzülməyin, kədərlənməyin, acizlik göstərməyin, kədərlənməyin, möminsinizsə üstün olacaqsınız. Bu Allahın qaydasıdır ki, insan həqiqi formada Allah imanı gətirməlidir. Həminsinə uz Allah Əl-İmran sözü 165-ci ayədə burur ki, qulhu min 'inda enfusikum. Də ki, bu sizin özünüzdəndir ə ona görə də e, qullara, bəndələrə lazım olan odur ki, e, yəni əgər zahirdə olan düşmənə qalib gəlmək istəyirlərsə, birinci batında olan düşmənləri ilə e, mübarizə aparsınlar, hansı ki, pislik əmridən nəfsləri ilə mübarizə aparsınlar və həmin şeytanla mübarizə aparsınlar. Əgər bunlara qalib gəlməzlərsə, gələ bilməzlərsə O zaman zahir olan düşmənlər üzərində onların qələbə çalmağa mümkün olmaz. İbn al-Qayyum rəhimehullah bürür ki, Allah subhanahu va taalanın Ankebot surus 69-cu ayəsini bürür: "Vellezina jahadū fīnā la nahdiyannahum sulālan subulana və innallāha lamāni muhsinin." O da Allah, Allah bürür ki, uğurumuzda cihad edənləri mütləq öz yolumuza yönəldəcək. Şübhəsiz ki, Allah xeyr haqq əmən sahibləri ilədir. Buyuruc ki, rahimunla Allah Subhanahu taala ehidayəti e, cihad ilə Allah Subhanahu taala bağlı gətirdi. Və buyuruc ki, rahimunla e, insanların hidayətə kamil olanları, cihadda üstün olanlardır. Və ən fərz cihadda e, və ən üstün cihadlar da insanın nəfsi ilə, havası ilə, şeytan ilə və dünya ilə etdiyi cihaddır. Və kim bu dörd cihadı eləyərsə, o zaman həmen insan hidayətə yönəlmmiş olar və kim əgər bunları tərk eləyərsə, hidayətdən bir o qədər tərk etdiyi qədərzə məhrum olmuş olar. Və ona görə də zahir görünən düşmənə qalıb gəlmək üçün, qalıb gəlmək üçün insan çalışmalıdır ki, Batin olan düşmənlərlə mübarizə aparsın, onlarla cihad eləsin. Kim əgər batin olan düşmənlərlə döyüşdə qələbə çalarsa, zahir olan düşmənlərin üzərində qələbə salmış olar. Yox əgər batin olan düşmənlər onun üzərinə qələbə çalarsa, onda düşmənlər də onun üzərinə qələbə çalmış olar. Sonra isə İbnəl-Qayyum rəhməhullah bürür ki, insan inanı nə qədər zəifləyərsə, bir o qədər də düşmən ona daxil olmağa, yəni yol tapar. İmanını zəiflədiyinə görə və bu da imanın zəifləməsi də insanların Allahın itaatini tərk etdiklərinə görə olur və birbaşa da mömin izzətli dey müəmin yardım ondan da müəmin kömək ediləndir, müəmin qorunandır harada olursa olsun. Lakin e, yəni bir şərtlə ki, müəmin e, imanı həqiqi formada yaşasın, imanın bütün vacibatlarını yerinə yetirsin, zahir və batınla imanı yaşasın və həyata keçirsin. Nəzər ki, uca Allahu bərəkə fələtəhunu və tədu ilə selim və antumul a'loun, vallahu ma'akum, vallahu ma'akum və lən yətirakum a'malukum. Uzanla Muhammed söz 35-ci ayədə buyurur ki, e, siz də cihadda zəiflik göstərməyin. Və üstün olduğunuz halda kafirləri sülhə çağırmayan Allah sizinledir. O sizin əməllərinizi əsla əskiltməz. Və ona görə də insanların e, yəni əməlləri və imanlıları ilə birlikdə Allah subhanahu va taala onları qoruyur. Və onların bu imanlarını, əməllərini buça çevirmir, çünki onlar Allah iman gətiriblər. Lakin görürük ki, Allah subhanahu va taala kafirlərin etdiklərini buça çevirir, münafıqların etdiklərini buça çevirir, çünki onlar onların etdiyi əməlləri Allah subhanahu wa taala-nın əmirlərinə muafiq olmadığına görə. Sonuna siz uzallaqdan səmi Allah subhanahu wa taala xalqımıza, millətimizə yardım eləsin, və millətimizi qorusun və düşmənlərimizi məhv eləsin, onları hələk edəsin. Və Allah subhanahu wa taala millətimizə hidayət versin, bütün müsəlman dövlətlərini qorusun. Subhanakallahumma hamduka eşhedü an la ilaha illa entə, estəğfiruk və töbəlik.